Salam olsun əziz MGTV televizyon izləyicilərinə və əziz və böyük türk millətimə. Salam olsun Mustafa bəy. Mən buradan qısa olaraq dünənki siyasi gedişata bir, Suriyada baş verən siyasi gedişata bir qısa analizimi vermək istəyirəm, araşdırdıqlarıma görə. Dünənləri Suriya yeni qoyulmuş Cumhurbaşqanı Colani, yəni Əhməd Əş-Şara ilə Məzlum Kobani, general dedikləri Məzlum Kobani, YPG-nin böyüyü, Amerika və İsrail dəstəkli Məzlum Kobani atdıqları imza artıq Suriyada YPG-nin qanuni bir şəkildə Suriya Milli Ordusunun formasını geyinməklə artıq qanuna mindirildi. Bu o deməkdir ki, Firatın doğusunda bir daha Türkiyə Silahlı Qüvvələrinin YPG adında terror deyildikləri örgütə heç bir saldırı edə bilməyəcəklər. Artıq bu qanun oldu. Çünki bu qanun çərçivəsində oldusa da, dövlətin formasını geyinsə də, Suriya dövlətin formasını geyinsə də, bunu da istəyən İsrail, Amerika və İngiltərə olmuşdu. Artıq bu o deməkdir ki, Suriyanın kontrolu və orada Firatın doğusunda kiçik bir Kürdistanın qanuni şəkildə olması həll edildi. Bunu görməmək mümkün deyil. Və bir də buradan bunu da səsləndirmək istəyirəm. Burada bazarlığın artıq iç yüzü görsəndi. Yəni Apo gəlsin, Dövlət Bahçəlinin dediyi Apo gəlsin, Türkiyə Böyük Millət Məclisində çıxış etsin, açılım sürəcinin bu bazarlığı idi. PKK-nı ver, Suriyanı al. Yəni Suriyada artıq Kürdistan qurulacaqdır. Çünki o bölgədə artıq qapılar da qoyulacaq, gömrüklər də qoyulacaqdır. Amma Suriya Milli Ordusunun formasında olacaq bunlar hamısı. Və YPG-ni də heç bir yerdə terror təşkilatı kimi tanımırlar. Heç bir yerdə. PKK-nı tanıyırdılar, savaşırdıq. Ancaq YPG-ni tanımadıqları üçün artıq bir də Türkiyə ordusu ona saldıra bilməyəcək. Burada da Suriyanın tam İsrailin kontrolunda olması oldu. Bunu deyim, biləsiniz. İndi gələcək yaxın günlərdə, çünki siyasətdə hər dəqiqə bu dəqiqə o qədər sürətli gedir ki, bütün bu dəyişikliklər, dengələr o qədər dəyişir ki, hər bir saatdan bir yüzümüzə gələn yaxın zamanlarda da bunun son nəticələrini görəcəyik. Sayğılarımdan Allaha əmanət olun və ən qədim türk el-oba bayramımızın, Novruz bayramının yel çərşənbəsi münasibətilə də bütün türk dünyasını buradan təbrik edirəm. Kutlu olsun. Kendinize iyi bakın. Allah'a emanet olun. Sağ olun.